çox ciddi məsələlər müzakirə olunacaq. Siz bilirsiniz ki, neçə müddətdir siyasi məhbusların müdafiə mərkəzi bu hesabatı hazırlayır. Mühacirətdə yaşayan azərbaycanlılara, onların ailəsinə qarşı təzyiq artıq ictimaiyyətə narahat edir. Qəribə hadisələr baş verir. Misal üçün, biz söyüşlə mübarizə aparmaq əvəzində məcburuq ki, söyüş söydürənlərlə mübarizə aparaq. Haqsız tutulanlarla, tutulanları müdafiə eləməyin əvəzinə bizi məcbur edirlər ki, haqsızlıq edənlərlə biz mübarizə aparaq. Bu hesabatın hazırlanması indi Allah qoysa sizə təqdim olunacaq və ondan sonra beynəlxalq təşkilatlara, Azərbaycanda fəaliyyət göstərən səfirliklərə də təqdim olunacaq. Amma bir şey qeyd edeyim ki, hesabatın hazırlanmasında Oktay Güləliyev çox böyük əziyyətlərə qatlaşdı. Yəni, mən şahidə oldum ki, nə burada həm də təzyiqlərə, həm də ki, elə fiziki əziyyətlərə qatlaşdı. Mən eləcə də bir neçə gün bundan əvvəl şərlənərək tutulan və indi də elə mütaliyə məlum olmayan danışanlar o haqda da münasibət bildirsələr yaxşıdır. Sonra cari məsələ kimi ümumiyyətlə siyasi məhbuslar məsələsinə qayıtmalıyıq və o həmişə gündəmdədir, düzdür. Amma biz yenə də onu müzakirə eləməliyik. Çünki bizim mərkəz, müdafiə mərkəzi belə tez-tez yığışmağa imkanı olmadığı üçün çox məsələlər üst-üstə yığılır. İndi biz, mən şəxsən öz adımla, siyasi məhbusların müdafiə mərkəzi adımla mən Oktay bəyə təşəkkür edirəm bu çəkdiyi əziyyətə görə və çox istərdim ki, müzakirəyə başlayasınız. Hamıza salam deyirəm, hörmətli xanımlar, hörmətli bəylər, hörmətli toplantı iştirakçıları. Eylənin bəyindiyi kimi bizim bugünkü toplantımız əvvəlcədən planlaşdırılmışdı hesabatın təqdimatına, yəni siyasi məhbusları müdafiə mərkəzi tərəfindən hazırlanmış Avropa işi Azərbaycanın siyasi mühacirlərə və onların qohumlarına qarşı həyata keçirilən təzyiqlər, mövcud durum və reallıqlar mövzusunda hesabatın təqdimatına. Amma elə oldu ki, bu mövzuda və siyasi məhbuslarla bağlı siyasi məhbusların koordinasiya mərkəzlərə tədbir keçirmək istəyirdik. Biz qərarlaşdıq ki, bütün bu səylərimizi birləşdirək, birgə bu tədbirləri keçirək və iki gün bundan öncə siyasi məhbusların müdafiə mərkəzinin üzvü Tariq Hasan Əhmədov Göyçayda belə deyək, şərlənərək həbs olundu və biz belə razılaşdıq ki, bu məsələləri ümumiləşdirək və eyni zamanda bayaq qeyd olunduğu kimi ölkədə siyasi məhbus problemi, son referensiya var, son həbslər, bunların hamısını birgə biz deməli müzakirə edək. Çox sağ olun, gəlmişsiniz və qatılırsınız, bugünkü toplantıda iştirak edirsiniz. Həqiqətən, Eldəniz bəyin dediyi kimi ölkədə çox ağır bir durum yaranıb. Dövlət başçısı postunda əyləşən İlham Əliyev bir neçə gün bundan qabaq inaqlasiya keçirdi və orada Konstitusiyaya, eyni zamanda Qurana əl basıb and içdi ki, Azərbaycanda insanların hüquq azadlarının qorunması üçün əlindən gələni eləyəcək, amma üstündən bir neçə gün keçib artıq onun yerlərdəki məmurları insanlara qarşı tataq hücumlara başlayıblar. Yəni, həm Tariq Hasan Əhmədov şərlənib həbs olunub, Tariq Hasan Əhmədov bayaqla qeyd olunub, iki dəfə bundan əvvəl həbs həbsi yaşayıb və onun günahı sübuta yetirilməyib, həbs cəzasının vaxtından əvvəl başa vurub, siyasi məhbus və vicdan məhbus elan olunub. Eyni zamanda məhsələ İlham Əliyevin sərəncamla azadlığa buraxılıb. Digər tərəfdən, deməli, tanınmış jurnalistlərdən Polad Aslanov heç bir xəbərdarlıqla çağırış və qəsd tərəfdən olunmadan Atak Topak 2 gün bundan öncə Naxçıvana hərbi xidmətə aparılıb. Gözəl Bayramı haqqında Gəncə Apellyasiya Məhkəməsi uzun süründürməsindən sonra 1-ci İnstansiya Məhkəməsinin qərarını qüvvədə saxlayıb, daha böyük bir rəzalətə imza atdı və bu həbslər, repressiyalar davam edir. Yəni, mən kiçik yaxın günlərin statistikasını deyirəm. Ən əsaslarından biri isə siyasi mühacirlərin ailə üzvlərinə qarşı burada təzyiqlər davam etməkdədir.
Və qeyd olunduğu kimi məhz siyasi mühazirlərlə bağlı bizim Avropa üzərində çalışdığımız Avropa şey hesabatı yekunlaşıb. Bu hesabat 8 fəsildən və 27 bölümdən ibarətdir və burada 27 keys var, yəni 27 şəxs haqqında biz məlumatlar toplamışıq, ətraflı məlumatlar toplamışıq. Mən bilirəm ki, vaxt məhdudiyyəti var, amma mən qısaca olaraq hesabat barədə sizləri məlumatlandırmaq istəyirəm. Çünki biz bu hesabatı təqdim edirik və yəqin ki, bu gündən başlayaraq bu hesabat yerli və beynəlxalq təşkilatlara təqdim olunacaq. Eyni zamanda hesabat ingilis dilinə çap olunub, tərcümə olunub və ingilis dilində də bu yayılacaq. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, bilirsiniz ki, son vaxtlar Avropada yaşayan bizim mühacir soydaşlarımız xeyli fəallaşırlar. Onlar Azərbaycanda hökm sürən diktaturaya qarşı öz etirazlarını bildirirlər, seçki saxtakarlığına etirazlarını bildirirlər, korrupsiyaya etirazlarını bildirirlər, məmur yüzbaşlarına etirazlarını bildirirlər və bunun müxtəlif formalarda həyata keçirirlər. Onların fəallaşması avtomatik olaraq həmin şəxslərin Azərbaycanda yaşayan ailə üzvlərinə, qohumlarına, yaxınlarına qarşı geniş repressiyalara start verir. Və məlumat üçün qeyd edeyim ki, bu repressiyalar bu gün, dünən başlamayıb. Bu repressiyaların bir neçə il öncəki bir tarixi var. Təbii ki, həmin vaxtı bu repressiyalar başlayanda çox, belə deyək ki, zəif səviyyədə gedirdi. Yəni, kütləvi xarakter almamışdı. Amma indi artıq bu kütləvi hala keçib. Bizim də bu hesabata hazırlamaq məqsədimiz yerli və beynəlxalq ictimaiyyətin diqqətini siyasi mühazirlərimizə çəkməkdir, onların pozulmuş hüquqlarına cəlb etməkdir və eyni zamanda onların yaxınlarına qarşı aparılan repressiyalara yönəltməkdir. Bu, Mehdi bəy, Avropa işi bu məsələdən tamam fərqli bir işdir. Avropadakı bizim siyasi mühazirlərin və sırf onunla bağlıdır və onların buradakı ailələrinlə bağlıdır. Bizim günahımızdır ki, biraz özünü tənqid edir, bizim günahımızdır ki, mərkəz gec geciyaşır. Bizim günahımızdır ki, biz siyasi məhbus məsələlərində hadisələrə çevik, operativ və dərhal reaksiya vermirik. Bunun da obyektiv səbəbləri, yer problemi var mı? Var. İnsanların hamısının müəyyən dərəcədə bir yerə yığılma problemi var mı? O da var. Bəzi çəkinən insanlar var, biz bunu hər gün müşahidə edirik. Və bir yerə yığılmaq evdən əzbərimiz sağ olsun. Burada yığırırıq. Digər problemlər oradadır ki, ölkədə 2-3 şəhərdə 2-3 yığılmağa yerimiz var. Onlar da siyasi partiya qərargahlarıdır. Ora gedəndə biri gəlmir, bura gedəndə biri gəlmir. Qalır iki arada bir dərədə. Amma bu məsələnin hamısının bir yolunu tapmalıyıq. Yəni, bu bizdən başqa biz yox. Bunun bir yolunu tapmalıyıq. Avropadakı, Avropa işində mən o mühazir dostlarımızın hamısını ayrı-ayrı fikir bildirmək istəmirəm, amma bir məsələ var ki, Avropadakılar da bizim kimidirlər. Nə mənada? Orada da Oktay bəy dedi, 700 minə qədər adam mühazirətə gedir, 1 milyona qədər. Təkcə Almaniyada 4400-dən çox adam vətəndaşlıq alır, bu çox önəmlidir. Amma Avropada etiraz aksiyalarına kimlər çıxır? Elə həmin 20-27 adam, 20-25 adam. Həmin bu hakimiyyətin söhüş hakimiyyətlə rəvaç verdiyi söhüş kampaniyasında öndə kimlər oldu? Həmin bu 20-25 adam. Və bunu yanlış edilir. Biz bunu bir mənalı bilməliyik. Mən həmişə onu demişəm. Buradan bir daha deyim. Avropalılarla bizim Azərbaycan hakimiyyətinin arasında heç bir tərəddüdsüz günah hakimiyyətdə. Avropadakı dostlarımız və mühazirlər Azərbaycan hakimiyyətinə yalnız cavab veriblər. Siz adamların anasını, bacısını polis aparanda, adamların valideynlərinin qəbirlərini təhqir elətdirəndə, adamların ailəsində hamını həbs elətdirəndə heç kim sizin nazınızla oynamayacaq. Hələ yenə şükür ki, hələ məsələ elə gedir söhüş müstəvisində. Çox təəssüf ki, Azərbaycanda müəyyən dərəcədə toxunulmaz tabular artıq gündəmə gəldi. Analar gəldi, bacılar gəldi, qızlar gəldi. Bu məsələnin hamısını bir mənalı dayandırmaq lazımdır və Avropalılarla Azərbaycandakı qalanların vəhdət halında və bir-birinin ciddi dəstəkləməsi halında biz bu məsələdən müzəffər çıxacaq. Mən bunu məxsusən vurğuluyorum. Avropadakı bəzi dostlarımızdan eşitirik ki, Azərbaycanda hamı satılıb, heç İlham Əliyevin adını çəkə bilmir, hamı İlham Əliyevin qarşısında elə deyil, dostlar. Oradakı dostlarımıza məxsusən deyirəm. Heç kim bu məsələdə, bu mübarizədə, bu hakimiyyətdə heç kim yarışmasın. Çünki hamının bir hədəfi var. Biz yarışıb, bir-birimizlə yarışıb. Bu günə gəlmişik ki, Novruz Məmmədov baş nazir olub.
Bu heç bir islahat deməkdir. Bu hökumətdən və İlham Əliyevin bu seçkisindən sonra heç nə gözləmək olmaz bugünkü təyinatla. Noruz Məmmədov kimi adamı baş nazir təyin eləmək, Azərbaycan xalqını təhqir eləməkdir. Ona görə də həm Avropadakılar, həm buradakılar son dərəcə vəhdət halında, heç bir yarışmaya girmədən, onlar bizə dəstək verməklə, biz də onlara dəstək verməklə bu məsələni keçəcəyik. Keçməliyik əslində. Yerli məsələyə gəlincə, Talib bəyin məsələsi aydındır. Talib Xas Məmmədov bizim hamımız tanıyırıq. Talib Məmmədov siyasi məhbus deyil, Oktay bəy. Talib Məmmədov vicdan məhbusu. Çünki cinayət yoxdur ortada. Cinayət yoxdur. Əlövsət bəy deyir, məni dekabr ayının 18-də həbs elədilər, 35 dənə polis durur düzümə. Hamı gəldi, yekə-yekə polis rəisləri, polkovniklər deyir ki, Əvəz Zeynal deyib ki, yığılım, yığılım bu küçüklər. Bu 30-40-ı yığıldı, beləcə də mən əlim ayağım beləcə qurulmuş qalmışdım, belə ki, bunun axırı nə olacaq? Yəni, istədikləri zaman artıq DYP ilə Oktay bəy də, məni də, digərlərində kimin maşını var, qay saxlayacaq, bizə bir söz deyəcək, əsəbləşdirəcək və təxribata çəkəcək. Getməmək ayrı məsələ, amma Talib bəyin işində bir mənalı cinayət motivi yoxdur. Onu müdafiə eləyəcək. Amma çox problemlər var. Məsələn, vəkil məsələsində, bilmirəm, vəkil tapıldı mı, vəkil yoxdur. Mən dostlara yazdım da, dostlara dedikdə, dostlar zəng elədi, valla biz eləyə bilmirik, imkanlar yoxdur. Vəkil məsələsi artıq həbs olunan insanları müdafiə edəcək vəkil sayımız belə yoxdur. Problemlərdən biri. Nümayəndəliyi ləğv elədilər. Bizim bu dostlarımızın hamısını mən alışlayıram. Dəyanəti, Sevinç xanımı, Peymanı, sizin hamınızı. Burada biri də var idi, həmişə biz çağırırdıq həmin uşaqçığın telinin hər dəstəsini yandıranlardan biri, Polad Aslan. Evindən adamı götürüb, qaçırdıb, Naxçıvan əskərliyə aparıblar. Naxçıvan da bunların Şirafnoy batalyonudur. Qardaş, siz əskərliyə adamı aparırsınızsa, çağırış verin, dəvət edin, normal qayda ilə aparın. Bu canlı cürəfəsi olmayan, yenə tarih 60 kilodur. Bu 35 kilolu uşağı siz götürüb apar topar, hara oğurluyursunuz, niyə oğurluyursunuz? Yəni, Polad Aslanovun işi də vətənə xidmət anlamında dəyərləndirilməməlidir. Zorla götürüb aparıblar sürgünə, sırf jurnalistik fəaliyyətinə görə. Əfqan Sadıqov. Əfqan Sadıqov məsələsi var. Əfqan Sadıqova bir cinayət işi açdılar, onu həbs elədilər qanunsuz. Sonra bu may ayında çıxmalıdır Əfqan, mayın birində çıxmalıdır. Buna təzlənilən Əziz Əzizovun bu keçmiş icra başçısının o vaxtı qaldırdığı bir cinayət işindən bağlı onu gətirdilər. Sonra yenə apardılar Cəlilabada. Sonra Cəlilabaddan gətirdilər yenə bura, Kürdəxanaya. Kürdəxanadan apardılar zona. Yəni, məsələ qapanmış hesab olundu. Bugün səhər-səhər Əfqan bəyi birbaşa, heç bir xəbərdarlıqsız, dünən yoxsa gün vəkilinlə görüşüb Elçin Sadıqovla. Hətta Elçin Sadıqov xəbər vermədən Əfqan Sadıqov birbaşa Cəlilabada etap eləyiblər. Deməli, may ayının birində çıxacaq adamın işinin üstünə iş gətirəcəklər. Bunun başqa nə yolu var ki? Yəni, mən dəfələrlə bu haqda demişəm, Gözəl Bayramının işi eynən qüvvəsində qaldı. Biz hamımız gözləyirdik ki, Gözəl Bayramını çıxardılar. Çünki Əziz Orucov məsələsindən sonra bizdə bir bağlıca ümid yaranmışdı ki, bəlkə bunlar müəyyən dərəcədə Əfqandır, deyək ki, Əfqan muxtarlıdır, Gözəl Bayramıdır, bunları həbsdən buraxalar. Nədir ortada? Ortada odur ki, bu hakimiyyətdə artıq bir neçə komanda var. Bir komanda bir işi görür, o bir komanda bir işi görür. Baş ayaq olub, ayaq baş olub, hər şey itib bir-birinə. Noruz Məmmədov kimi yenə üstünə gəlirəm. Adamı da bura gətirməklə ona dəlalət edir ki, heç bir söz olmayan, mövqeyi olmayan, fikir olmayan insanları yenə də hakimiyyətdə görmək istəyirlər. Artur Rəsulzadə, 80 yaşlı Artur Rəsulzadə Noruz Məmmədovdan müsbət adamdır, təsəvvür edəyəz. Mən hesab edirəm ki, indi yekunlaşdırıram. Dediyim sözün üstündə yenə dayanıram. Biz tez-tez toplanmalıyıq. Bu toplanma bir mexanizmə çevrilməlidir. Və biz hər hadisələrə son dərəcə operativ reaksiya verməliyik. Bizdən çox şey asılı deyil indiki zamanda. Amma bizdən həm də çox şey asılıdır. Bütün ağır zamanlarda biz bu prosesi aparmışıq. Məncə bu proses yenə də davam eləməlidir. Hamısına, hamıya təşəkkür edirəm. Deməli, bu siyasi müacir məsələsi, kifayət edər aktual məsələdir və ən azı onu vurgulamaq lazımdır ki, siyasi müacirlərin başlattığı hərəkət artıq belə deyək də, onluğa dəyib, hakimiyyətin reaksiyası göstərir ki, bunları çox əsəbləşdirir, onlar buna qarşı kampaniya düzəldirlər, nümayəndələr göndərlər Avropaya, hakimiyyətin telekanalları bu siyasi müacir məsələsinə saatlarla vaxt ayırır.
Bu birbaşa ona təsirdir ki, yəni onların başlattığı bu hərəkət hədəfə çatır, onluğa dəyir. Və hakimiyyətin onlara əli çatmadı, onlar azad dünyadadır, mütərəqqi dünyadadırlar, gözəl, ədalətli dünyadadırlar və sözü ki, onları tut cəzalında bilinir və bunlar orta əsrlər təfəkküründən götürür, onları burada yaxınlarını incidirlər, onları şərhirlər, onları həbs edirlər. Bir rəzalət, hamı bu məsələni bilirik, burada müəyyən qədər davam edəcək, nə qədər ki, cəmiyyət zəifdir. Azərbaycan cəmiyyəti bu, arın, qundur, oğlu hakimiyyəti yerində oturuna bilmir. Belə şeylər davam edəcək. Yeri gəlmişək, bircə kəlmə mən bu siyasi mühacirələrə demək istəyirəm ki, onlar bundan sonra daha mütəşəkkür və üst düzəyə qalmalıdır. Məsələn, diktatorun şəkilini tualetə yapışdırmaq yox. Məsələn, tutaq ki, böyük bir konfransallar girişinə, diplomatik nümayəndələrin, öyrədi ölkələrdə siyasi partiyaların qərargahının qabağına gəlir, onu siyasi elitar təbəqə görsün, bilsin. Və yaxud məsələn, çalışmaq olar ki, o böyük posterlər var şəhərdə, billboardlar var, orada bilmən yerli bələdi ilə danışmaq olar, parasını ödəmək olar. Məsələn, Berlinin, Parisin ortasında böyük bir parkda İlham Əliyev diktator, Azərbaycan diktator olsa, daha effektli olar, o siyasi medyanda diqqətini, daha doğrusu yerli medyanda diqqətini cəlb edirlər. Digər tərəfdən, lazımdır ki, bizim bu siyasi mühacirlər neçə illər doğrudadır. Olduqları ölkədə hökumətlə, parlamentlə, yerli hökumətlərlə, parlamentlərlə əlaqə qursunlar, diplomatik münasibətlər qurmağa çalışsınlar və həqiqətləri çatdırmağa çalışsınlar. Siz ona cavab verin mi? Yox, buyurun. Və buna görə onlara təşəkkür edirəm, minnətdarım və kimlərsə onları tənqid edirlərsə, narahat olmasınlar, iş olan yerdə elə olur, müxalifətin özü də tənqid edirlər, biri doğru, biri haqsız, biri nahaq, amma beləsə mübarizə olanda hərənin bir fərqli münasibəti olacaq. Və bu ən aktual məsələ daha doğrusu indi siyasi həbslər içində Talih Xasməmmədov məsələsidir. Talih Xasməmmədov dəfələrlə həbs olunubdur, vicdan məhbus olunubdur, bu yaxınlarda həbsdən çıxıbdır, yeri gəlmişkən Talih bəy Müsavat Partiyasının üzvüdür və yenidən onu şəhərli həbs etmək istəyirlər. Üzr istəyirəm, mən o detalını bilmem, bizim divan üzvü, vəkil Neymət Kərimli onu müdafiə etməyə hazır olduğunu deyibdi. Dünən dəfələrlə onunla danışmışam, deyib bir dənə ailəsi gəlsin, mübarilə bağlasın. Yoldaşı burada diyor ya. Bilirəm, yox, indi Oktay bəy onunla əlaqə qurmalıydı, bilmem. Yəni, heç bir təmanna olmadan, təmannasız o Talih Xasməmmədovu müdafiə eləməyə borçludur. İndi bizim partiyanın başqanı ölkədə o da gəlsin, sabah Müslüm Müsaad Partiyasının divanı olacaq. Biz artıq bununla bağlı bəyanat vermişik və gələkən işləri əlimizdən nə gəlir, nə imkanımız var deyəcəyik. Yəni, tez-tez diplomatlarla görüşürük, xarici ölkənin nümayəndələri ilə görüşürük. Bu məsələni qabardacaq üsulə son həbs kimi diqqətə çatdıracaq. Başqa bu siyasi məhbuslar müdafiə mərkəzindən əməkdaşlıq eləmək fikrindəyik, bütün tədbirlərinə qatılacaq. Həm Talih bəy, həm digər siyasi məhbusları müdafiə eləmək əzmindəyik. Yəni biz hazırıq, nə lazımdır eləməyə hazırıq. Görək, yəni reallıq belədir ki, hakimiyyət sadəcə sözlə, bəyanatla qərarlar qəbul eləmir, onun fikrini dəyişmək mümkün olmur. Çox təəssüf ki, hələlik ki, Azərbaycan hökumətinin qərarlarına, mövqeyinə beynəlxalq ictimaiyyətin baskısı, beynəlxalq reallıqlar, geopolitik reallıqlar daha çox təsir edir. Nəinki Azərbaycan cəmiyyəti, nəinki Azərbaycan müxalifəti. Amma hər halda biz də var, mübarizə aparırıq və bir şey, əsas məsələni heç kəs unutmamalıdır ki, o beynəlxalq faktoru, beynəlxalq münasibəti də məhz Azərbaycan cəmiyyəti, Azərbaycan vətəndaş cəmiyyəti formalaşdırır. Doğru olaraq qeyd olundu ki, burada Tofiq bəy də qeyd elədi ki, mühacirlərin doğrudan da fəaliyyəti doğrudan hədəfə dəyib, yoxsa bu qədər baskı və bu qədər olmazdı. Bilirsiniz, bəzən adam özü utanır ki, yəni biz yəni doğrudan mı nəsə eləyə bildik? Amma mənə həmişə bir şey düşündürür. Biz ümumi bir zindana salınmışıq, nə də zindanın qapısına biz düzgün açar sala bilmirik. Yəni, mənə həmişə bu düşündür ki, o açarı biz düz tapa bilmirik. Çalışır, kimlərsə çalışır. Amma görünür, o açarı əldə eləmək üçün bu yetərlidir. Bu günlərim, bugünkü gün üçün deyirəm. Bir müddətdən sonra, gördünüz də, bu islahatlardan ki, başladı ki, yəni, indi başlanıcıda qoydu gözünüz aydın.
Və mən düşünürəm, bir müddətdən sonra heç bu toplantıya da imkan verilməyəcək. Necə ki, mən bu rayon qeyd elədim bəzi dostlarla, istənilən rayonu, Azərbaycan coğrafiyası, istənilən rayonu barmağımızı qoyun və buradan bir üç nəfərlə, çox demirəm, üç nəfərlə, gedək həmin rayonda, elə belə sadəcə olaraq bir cəmatla görüşək, necə görün nə baş verəcək. Bax, dediyiniz bütün bu səhnələr, bütün bu ailələrin başına gələn həmin hadisələr, olaylar, mən tam əminliklə deyirəm ki, o insanların başına orada gətiriləcək. Yəni, orada hətta Diyanın üç nəfəri söhbət eləməyinə belə rayonlarda imkan yoxdur. Bunların da Talih Xasməmmədovu Göyçayda məhkəmə qarşısına çıxardırlar. Yəni, bunun nəticəsinin nə olduğunu qabaqçadan yəni, müəyyən eləmək elə də böyük təcrübə və bilik ağıl tələb eləmir. Amma hər bir halda bizim dayanmaq haqqımız yoxdur, bizim susmaq haqqımız yoxdur, bizim seyirci olmaq haqqımız yoxdur. Bilmirəm, yəni, hamı deyir, amma mən düşünürəm ki, vicdan susanda bu bəlalar mütləq cəmiyyəti bürüməlidir. Yəni, yatmış vicdanların oyanmasına bu qədər zülüm hələ ki kifayət eləmir. Bu qədər yəni, insanların şərlənib, həbs olunmağı, bu qədər ailələrə məşəqqət çəkdirilməsi, bu qədər övladlarımızın bu günlərin mühacir həyatı heç kimə fəxir deyil. Bu günlərin mühacir həyatı arzu deyil, istək deyil. Bu məcburiyyətdir bu ölkədən, bunların didərgin düşməyi məcburiyyətdir. Və amma bütün bunlar hələ ki, bütövlükdə cəmiyyətin dəyişdiyi üçün onların vicdanlarının oyanmağına mən düşünürəm ki, hələ yetərli deyil ki, biz bu vəziyyətdir. Amma bütün bu hallara baxmayaraq, bu işdə az da olsa xidmət eləyən, az da olsa vicdanının səsinə qulaq asır, bütün bu əzilən insanlarla bir yerdə olub haqqı müdafiə eləyənlərə təşəkkür edirəm və düşünürəm ki, biz bu mübarizədən tam Azərbaycanımızı azad eləyib, həqiqi müstəqilliyinə qovuşdurmayana qədər yəqin ki, yəni, bu mübarizədə davam edəcək. Hər birinizə təşəkkür edirəm.